Hər vaxtınız xeyir olsun, Rasim müəllim, xoş gördük sizləri. Nə vaxtdan sizi görmürdüm, bir aydan çoxdur. Eşitdim ki, Amerikaya getmişsiniz. Bəli. Orada... Belə bir dəvət oldu, mənə çoxdan bu arada söyləyəcəm, danışın zəhmət olmasın. Belə bir dəvət vardı mənə çoxdan, amma nəsə özümə hazır bilirdim, nəhayət razılaşdım və getdim. Mən davamında bir dəfə də olmuşum. Getdim, gözəl yerləri gəldik, insanlarla tanış oldum, Azərbaycanlıların o lobbisi ilə tanış oldum, onlarla görüş keçirdim, onlarla çox gözəl söhbətlərimiz oldu. Sonra Azərbaycanlılar hər gün bizi bir nəfər qonaq çağırırdı axşam yerdən. Bizim adətlər kimi. Yadınızdadır, bizdə də bir adamın qonağı gələndə hər adam, qonum, qonşu onları qonaq çağırır. Orada da elə çox gözəl oldu, uşaqları apardım, o Disneyland'i gördülər. Sonra Hollywood'a getdik, orada kino ulduzlarının olan yerlərin gəldik, sonra onların ulduzlarının yanına geldik. Yəni, biraz ayağımda problem vardı. Ona gedən adamın gərək ayağında güz olsun ki, çox gəzə bilsin. Amma köməkləşlər nəsə yaxşı oldu və böyük belə gözəl fikirlərlə oradan ayrıldım. Yaxşı insanlarla tanış oldum və çox sevindim ki, Azərbaycanlılar orada özlərinə çox gözəl mövqe tuturlar, yaxşı yaşayırlar. Mən şad oldum, çünki orada məsələn elə yerlərdə işləyirlər ki, Google'da işləyirlər, sonra Apple'da bütün dünyanın Google'ı, Facebook'u da hamısının mərkəzi oradadır. Orada Azərbaycanlılar işləyir. Aydan ömrü 20.000-30 bin dollar pul alırlar. Yəni, ora düşmək hər adamın işi yox. Azərbaycanlıları gördüm, çox sevindiyim ki, belə bir yerlərdə millətimiz işləyir və çox böyük təəssüratla var. İnşallah orada bir nədə dostum var, mənim dərin dostum Buya. O dedi, bu yaxınlarda Bakıya gələcəm və film çəkmək istəyirəm. İndi gözləyirəm o gələcək, nəsə bizə aid, Azərbaycana aid film çəkmək istəyir. Belə, yəni, çox böyük təəssüratım var. Rasim müəllim, siz bu qədər sadə insansınız ki, yadınızda mən sizə təqdimat edəndə, keçən dəfə müsahibə götürəndə mənə dediniz ki, mən dedim kinematografanın sədri, xalq artisti, nə bilim, mən prezidentə qabil. Dedim, sadəcə olaraq dedim ki, bugünkü mənim qonağım Azərbaycan Respublikasının xalq artisti Rasim müəllim Balayev. Amma bəzi adamlar var, bir kitab əsər yazdırırlar, deyirlər öz mənim barəsində. Amma mənim sizdə o qədər belə xoş ünsiyyət var ki, siz demişdiniz ki, gənc vaxtında da getmişsiniz də Amerikaya. Burada gedəndə gəncliyiniz arıza düşdü, bir sənə çox suallar verir bu barədə. Yox, təbii ki. Dedilər ki, Azərbaycanın nəsilisi gəldi, öşüdürlərdi. 91-ci ildə getmişim orada, təxminən 34 ildən sonra. O vaxtı başqa gözlə baxırdım. İndi biraz yaşlaşmışam, amma başqa gözlə. Yaşlanmamışsınız, insan yaşlananda ucalır. Ucalmışsınız, Allah sizə ucalığı verib, o böyük ürəyə veribdir. Rasim müəllim Azərbaycanın böyük şəxsiyyətidir. Rasim müəllim ürəyi təmizdir, sadə bir insandır. Rasim müəllimə mən can sağlığı arzulayım. Rasim müəllim, bağışlayın, mən sizin elə bir ki, biraz sözünüzü kəsdim, üzr istəyirəm, buyurun. Yox, çox sağ olun, daimli siz öz arzularınızı bildirdiniz, sağ olun. Mən də indi belədir ki, kinomuz biraz çətin vəziyyətdədir. Mən də istəyirəm ki, yaxşı bir rol olsun, heç olmasa mən də neçə ildir çəkilmirəm. İstəyirəm bir yaxşı filmə çəkilim. Görək, inşallah, mənə elə gəlir ki, Allahın köməkliyi ilə bu arzumuzu yerinə yetər və tamaşaçıları sevindirəm, yaxşı bir əsəri ortaya qoyarım, mən də orada bir rol oynayarım, inşallah. Gözləyirik sizdən Rasim müəllim, Azərbaycanın işığısınız siz. Aşıq yox. Bilirsiniz, deyirəm, aktyor barədə deyirəm, aktyor. Bilirsiniz, sadə aktyor olmaq nə deməkdir? Bəzən tamaşaçı deyir ki, çəki çəkilmək istəyirəm xalq artistlərinə.
belə özünü gündür aparır, amma siz sadəsiz, onu demək istəyirəm. Yox, dediyim o ki, məni biraz türkləşdirmiyor, mən sadə bir adamam. Bəli, ona görə də ürəkdən gələni dedim. Bununla da fəxr edirəm ki, mən sadə olam. Bütün Azərbaycan xalqı fəxr edir ki, Rasim Palayev, bu Nəşimi, Hamıya öz təşəkkürümü bildirirəm, məni sevənlərə də, hətta sevməyənlərə də öz təşəkkürümü bildirirəm. Ona görə deyirəm, böyük ürəyiniz var. Rasim müəllim, mən Allah qoysa indi başqa elə keçəcəndə, Vaqif mənim qardaşım mənə evi hədiyyə almışdı ad günündə və neçə gündən qabaq, bu 22 ilə keçib Bakıdayım. Yəni ki, sizin Aksunlar da orada, Aksun cəmiyyətinə salam söylüyorum burada. Hətta Zöhrab müəllim Əhmədov başda olmaqla sizlə bu yaxınlarda danışdınız telefonda, deməli MTK şirkətinin rəhbəri başda olmaqla bütün əməkdaşlarına salamı söylüyorum ki, sözü də yerə salmadılar. Sağ olun Zöhrab müəllimə də buradan mən öz təşəkkürümü bildirirəm. Çox sağ olsun ki, mənim xahişimə əməl elədi, sağ olsun. Ona da və o birisilərə hamısının işində uğurlar dilərim. Çox sağ olun, öyle demişdim, mənim salamlarımı söyləsin. Rasim müəllim, Necəran Nəsirova, bilirsiniz də, Azraman. Çox gözəl aktivdir. Sizinlə rolda da oynuyor. Mənim salamlarımı çatdırdı. Rasim müəllimlə bir tanışlığa oynamışdı, bir rolda oynamışdı. Ərabat yolunda, o sama şeydə oynamışdı. Aydın tanış. Aydın tanışasında. Necəran xanım çox gözəl xanımdır. Və yaxşı aktrisadır, mənim ona böyük hörmətim var, mənim də salamlarım olur. Əlbəttə, birini də deyim, sonra sizdən sağollaşaq. Deməli, Varizlər Ansambl Qədəriyyətləri başda olmaqla Ceyran xanım Haşimova, ondan sonra Tərana Rəlizadə, Rəhlə Bəndəliyeva, Firuzə xanım İbadova, bir də ki, Sabina İlyasova müğənni deyir ki, mən bir yerdə çəkilişdən olmuşam, arada olmuşam dedi, Rasim müəllim salamlarımı çatdır demişdi. Onlar hamısı mənim istədiyim adamlardır, onların hamısını özlə Ceyran Haşimovanın atası Əsəd kişi, rəhmətli. Mənim aktyor olmağımda o gəlmişdi. Sevil əsərindən bir parça işləmişdi Ağsuda. O vaxt mən orta məktəbdə oxudum. Mən də balaşı oynayırdım və o mənə ilk dəfə ürəkləndirici bir söz dedi. Dedi ki, oğlum sən bu işin dalıcan düş, mən hiss elədim səndən yaxşı aktyor olam. Əsəd kişi, Allah rəhmət eləsin. Bax, Ceyran xanımın atası. Ceyran xanıma da böyük hörmətim var. O çox müğənniləri yetişdirir, gözəl ansamblı vardır. Özü də hanım qadındır, ona da öz mənim salamlarımı verirəm. Mən də salamlarımı çatdıracağım sizə. Bir də Heydər Anatolu Gəliyev. Anatolu Gəliyev, Heydər mənim Anatolu, o da salam söylüyor sizə. Atasıyla mən yaxın olmuşam. Anatolu Gəliyev özünə məxsus, çox populyar bir aktyor, müğənni idi və o vaxt ki, toyların şahidi də o, həm bütün toylarda, hətta o olan toyda tamada da lazım deyildi, mənim yadımdadır. Və onunla biz, mən də mikrorayonda olurdum, o da tez-tez görüşərdim və çox münasibətimiz çox yaxşı idi və həmişə mən onu belə atamla yaxşıdır, atamla. Hörmət hissi ilə yad edirəm. Allah rəhmət eləsin. Çox yaxşı kişidir, yaxşı da müğənni. Rasim müəllim, bugünlük bu qədər çox sağ olun. Allah sizə razı olsun. Ata-ana rəhmət olsun. Yaxşı ki siz varsın. Allah sizə uzun ömür can sağlığı versin. Siz bizim gələcəyimizin xairisiz. Belə var olun. Allah sizə var olsun. Xahiş edirəm, mən çox şişirdim. Onda dua edin, olar mı? Allah sizə can sağlığı versin. Sağ olun. Sizlə var.